koronavirus bəlasından da deyəsən tam xilas olmamışıq. Təbib COVID-19'un alt variantı olan EG5 həm də ERIS adı ilə tanınan virusla bağlı əhaliyə xəbərdarlıq edib. Virus son zamanlar bütün dünyada sürətlə yayılır. Ümumiyyə Səhiyyə Təşkilatının məlumatına görə dünya üzrə son zamanlar ümumiyyətlə COVID-19'a yoluxanların sayı 38% artıb. Yeni ştam nə ilə fərqlənir? Bununla bağlı mütəxəssislər nə düşünür? Vəziyyət hansı senari ilə gedə bilər? Sujeti diqqətlə izləyək, müəyyən tövsiyələr var. Koronavirus mutasiyaya uğrayaraq əvvəlkilərdən daha təhlükəli ola biləcək yeni ştamların ERIS və Pirola ştamlarının yaranmasına səbəb olub. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə, Cənubi Koreya, İtaliya, Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Avstraliya və Singapurda koronavirusa yoluxma hallarında kəskin artım müşahidə olunur. Yeni dalğalar başlayandan təxminən 2 həftə sonra Rusiyada qeydə alınıb. Ölkənin hökumət evində qoruyucu maska rejimi tətbiq olunub. Bəs ölkəmizdə vəziyyət necədir? Müayinə etdiyimiz təqdirdə biz koronavirus infeksiyasının hər hansı bir ştamı ilə rastlaşa bilirik. Dünya ölkələrində maska rejimi və yaxud da digər bir rejimlər tətbiq olunmağa başlayıb. Payız fəslinə qədəm qoyuruqsa, əlbəttə ki, bəli, yoluxma sayı arta bilər. O da ağır xəstələrə, xroniki xəstələrə ölümcül təsir göstərə bilər. Mütəxəssislər deyir ki, xəstəliyin yayılma səbəblərindən biri havaların soyumasıdır. Yeni ştamlara əsasən immuniteti zəif olan və yaşlı insanlar yoluxur. Boğaz ağrısı, temperatur, halsızlıq, yorğunluq, əzələ ağrıları, bədən ağrıları, iştahsızlıq, halsızlıq, ishal və yaxud da ki, temperaturun 3 gündən artıq düşməməsi, bu istənilən bir virusa xasdır. Yeni ştam yaranırsa, onun yoluxma tezliyi arta bilər. Amma öldürmə qabiliyyəti artıq koronavirus infeksiyasının əvvəlki kimi öldürücü qabiliyyətli deyil. Mütəxəssislər deyir ki, vaksinasiya olunmayan insanlar koronavirusun yeni ştamlarına daha tez yoluxur və xəstəliyi ağır keçirir. Qeyd edək ki, hazırda Amerika Birləşmiş Ştatlarında COVID-ə yoluxma 2020-ci ilin ilk pandemiyasının statistikasına yaxınlaşır. Gündə 650 insanda COVID aşkarlanır və yaxın aylarda ölkə əhalisinin 10%-ə yaxınının virusa yoluxacağı proqnozlaşdırılır. Ölüm halları avqust ayı ilə müqayisədə 5% artıb. Bu səbəbdən Ümumdünya Səhiyyə Təşkilatı əhalini peyvənd olunmağa çağırır. Ağcəl Əsgərli, Cavidan İlhamoğlu, ATV Xəbər.